Bu da Toyota Prius avtomobili. Bir çoxları Toyota Prius deyəndə yalnız yol nəqliyyat hadisələrini düşünür və intizamsız sürücülər ağla gəlir. Amma baxaq görək, Toyota Prius əslində necə maşındır və onu necə idarə etmək bizim üçün faydalı ola bilər. Toyota Prius avtomobili Toyota şirkəti tərəfindən 1997-ci ildən istehsal olunur. Bugünə qədər 5 milyon Prius avtomobili istehsal olunub və satılıb. Toyota Prius istehsal olunduğu ildən bugünə qədər 82 milyon ton karbon dioksid, yəni zəhərli qazın ətraf mühitə atılmasını ləğv edib. Dünyanın avtomobil təhlükəsizliyi ilə bağlı rəy verən məşhur NCAP şirkəti Toyota Prius-a, yəni bax bu avtomobilə 5 ulduz verib və bu avtomobildə artıq 7 təhlükəsizlik yastığı var. Eyni zamanda avtomobil zolaqlar üzrə hərəkət edərkən xəttləri oxuyur, tanıyır. Əyləc sistemi ilə bağlı təkmilləşdirmə işləri aparılıb. Eyni zamanda ara məsafəsinə də sensorlar özləri nəzarət edir. Toyota Prius ilə bağlı keçirilən sorğunun birində 89% iştirakçı özünü xoşbəxt hiss etdiyini ifadə edib, yəni Toyota Prius sürəndə özünü xoşbəxt hiss edir. Niyə? Məhz bax bu səssizliyə görə. Toyota Prius avtomobillərinin təhlükəsizliyə yönəlik yenilikləri çoxdur. Onlardan biri işıq sistemi ilə bağlıdır. Yaxın-uzaq işıqların avtomatik dəyişilməsidir. Hansı ki, bu bizim sürücülərdə bu mədəniyyəti biraz formalaşdırmaqda əziyyət çəkirik. Bəzən görürsünüz ki, sürücülər yalnız özlərini düşünürlər, uzaq işıqlarla yaxın işıqları səhv salırlar və yeri gəlmişkən bu avtomobilin özündə də burada bir düymə var. Avtomatik parklanma sistemi var. Yəni, maşın öz-özünü avtomatik park edir. Yəni, dediyim kimi, bu 4-cü nəsil Priuslarda quraşdırılan yeniliklərdən biridir. Bəs Toyota Prius avtomobillərinin tez-tez qəzaya düşməsi ilə bağlı səbəb nədir? Toyota Prius-u ən çox kimlər idarə edir? Taksi sürücüləri. Taksi sürücülərinin əlində də ya planşet var, ya smartfon var və onlar naviqasiya sistemi ilə müştərini izləyirlər. Və belə olan halda nə baş verir? Diqqət yayınır, diqqət yolda olmur, o halda qəza baş verir. Belə olan halda, yəni Prius-un günahı nədir? Təsir olsun ki, bu günləri həmin taksi şirkətlərində fəaliyyət göstərən sürücülər. Bu günləri bilirsiniz ki, onların işləri mobil telefon vasitəsilə həyata keçirilir və bugün yol nəqliyyat hadisələrində əksəriyyəti ara məsafəsini düzgün saxlanılmaması üzbatından baş verir. Çünki sürücü nəqliyyat vasitəsi hərəkətdə olarkən telefonla danışır və yaxud da telefonla nəqliyyatla məşğul olur. Və belə olan halda diqqət tam yoldan yayınır və qarşıda olan nəqliyyat vasitəsinin dayandığının fərqinə varmır və digər xüsusatlar da bura daxildir və belə olan halda artıq yol nəqliyyat hadisəsi baş verir. Toyota Prius avtomobilləri ekoloji təmiz avtomobil olduğuna görə Azərbaycanda bu geniş yayılan bir modelə çevrilib. Hibrid avtomobilləri həm daxili yanacaq mühərriki var, həm elektrik mühərriki. Elektromobillər isə tam şəkildə deyək, ekoloji cəhətdən tam təmiz avtomobillər olaraq. Yəni yanacaqdan istifadə nöqteyi nəzərindən, əgər bu elektromobildirsə və ya hibriddirsə, sözsüz ki, bu tam daxili yanma mühərrikli avtomobildən, yəni klassik yanacaq yandıran avtomobillərdən daha təmizdir. Ölkəyə gətirilən hibrid markalı avtomobillərdə Toyota markalı avtomobillərin payı yetər qədərdir. Çox keyfiyyətli və yaxşı maşındır. Ekonomluğu ən üstündə tuturam. Plus da detalları keyfiyyətlidir. Yəni dağılma, çox gec-gec dağılır. Nasazlıq barəsində heç bir problem yoxdur. 400 min, 500 min gedib. Məndəki 560 min gedib. Bu Prius 560 min gedib. 560 min gedmiş Priusda Zavaskoy amortizatorları zadı qalmışlar üstündə, tezə dəyişdirmişəm. Şaravoyları zadı tezə dəyişdirmişəm, hələ zavod idi. Qəza olanda olur, amma Aslanoy, necə deyərlər, sürücülərdən çox şey asılıdır. Məsələn, mən bunu 7 ayda sürürəm, 7 ayda heç bir qəza məndə olur. Qarda da sürmüşəm, yağışda da sürmüşəm, sadəcə səhlənkarlıq.
Bu avtomobillər dünyada tanınan avtomobillərdir. Nəzərə almaq lazımdır. Dünyanın çox məşhur insanları Toyota Prius idarə edir və belə olan halda sual çıxır. Onlarda niyə qəza baş vermir? Deməli, qəzanın baş verməsində Prius yox, sürücü günahkardır.